Azərbaycan Respublikası Prezidenti yanında Bilik Fondunun və Yunus Əmrə İnstitutunun birgə təşkilatçılığı ilə təşkil olunmuş Çanaqqala Zəfərinin 100-cü il dönümü Savaşdan Barışa adlı konfransda bu zəfərin görünən və görünməyən məqamlarından danışıldı. Azərbaycan Respublikası Prezidenti yanında Bilik Fondunun icraçı direktoru Oktay Səmədov Çanaqqala Zəfərinin Türk dünyası üçün əlamətdar bayram olduğunu diqqətə çatdırdı və bu sahədə Yunus Əmrə İnstitutunun fəaliyyətindən söz açdı. İnstitutun Bakı müdürü Əli Cura bundan öncə olduğu kimi Çanaqqala ilə bağlı konfransları davam etdirdiklərini və Bilik Fondunun onlarla əməkdaşlıq etməsinin sevindirici hal olduğunu diqqətə çatdırdı. Çanaqqala Zəfərinin 100-cü yılında biz barış projesi ilə yeniden bu konuyu gündeme taşıdık. Dolayısıyla bugün Azerbaycan'da da yine buna benzer etkinlikleri daha önce gerçekleştirdiğimiz gibi şimdi de gerçekleştiriyoruz. Bir konferans düzenliyoruz. Amacımız bu barışı, tarihin bu gerçeğini tüm dünyaya hatırlatmak, yeniden yeni nesillere bunu göstererek altını çizmek. Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının Siyasi Araşdırmalar İnstitutunun direktoru, Siyasi Elmlər Doktoru Profesör Elman Nəsirov bu zəfərin əhəmiyyətindən danışdı. Belə tədbirlərin gənc nəslin hərbi vətənpərvərlik ruhunda tərbiyəsi baxımından çox mühüm əhəmiyyət kəsb etdiyini vurguladı. Çanaqqala zəfərinin 150-liyi ilə bağlı belə bir mühüm tədbirin keçirilməsi, Türkiyədən bu sahə üzrə mütəxəssislərin dəvət alınması, yerli ekspertlərin dəvət olunması çox vacib məsələdir. Hesab edirəm ki, Çanaqqala zəfəri ilə bağlı bu keçirilən tədbir də bu mühüm hadisə ilə bağlı informasiyanın yayımı baxımından, paylaşması baxımından, insanların fikrinə bu qəhrəmanlıq tarixinin çatdırılması baxımından və insanlar çox zaman bilirsiniz, qəhrəmanlıqla bağlı hadisələri yaşayır və ona bənzəmək istəyirlər. Türkiyədən dəvət olunmuş Fatih Sultan Mehmet Vakıf Universitetinin Ədəbiyyat Fakültəsinin professoru Fahamettin Başar Çanaqqala müharibəsinin 100 il öncə Türkiyə Cumhuriyyəti ərazisində Gelibolu yarımadasında baş verən böyük bir meydan müharibəsi olduğunu diqqətə çatdırdı. Bu yıl 2015 yılında bu müharibənin 100-cü yılında Çanaqqala savaşlarını çeşitli yönleriyle yeniden değerlendiriyoruz ve bugün de bu çerçevede kardeş Azerbaycan devletinde Yunus Emre Enstitümüzün buradaki diğer kurumlarla birlikte düzenlemiş olduğu bu etkinlikte birlikteyiz. Tədbirin Türkiyə və Azərbaycan dövlətləri arasında əlaqələrin daha da inkişaf etdirilməsi baxımından önəmli olduğu qeyd olundu.